Bakıda uygulanan sarı xətt qadağası sürücülər arasında narazılıqla qarşılanmaqdadır. Şəhərin əsas prospektlərindən birində tıxaca düşən sürücü mövcud durumu telefonu ilə çəkərək Kanal 13-ə göndərib. Baxın ay millət, baxın, baxın, baxın günümüzə, saatımıza. Bax xətt çəkiblər oradan. O xəttə keçsənsən cərimədir. O xəttə keçməməkdən ötürü millət bu əziyyəti çəkməlidir. Bax gün istisində, gün istisində bu probkanla, xəttlə qoşa elə bir iki dənə xətt. Yavaş-yavaş addım al. Bax polis də burada durub camaatı çəkir. Deyir ki, qırağa çəkilin, çəkilin. Baxın, bu millətə görün nə əzab verirlər. Bu millətə, bu millətin qeyrətini almışlar. Bax bu da burada durub. Bax durub, o da orada. O da orada, bax, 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 bax. O da orada girib maşına. Atıb oraya durur. Qardaş, baxın, günümüzə, saatımıza. Ay millət, ay qeyrəti biz olsun sizin. Nəyi gözləyirsiniz? Kimi gözləyirsiniz? Hə? Belə gün olar, saat olar, belə dəqiqə olar, ay qardaşlar. Öz ölkəmizdə əsir kimi yaşayırıq biz.